Ya mən, sən, Zaur xoşbəxt yaşayacağıq, ya da siz zarsız yaşayacaqsınız. Elədiyim kişilikdən dəyər. Onun üçün də hər şey yeyib Sultana deyəcəm. Bakı sən yadımdan çıxıb bu şərəfsin sənə yox deməyi, bu vicdansın sənin uşaqlarıma yox deməyi. Bu dəfə Zəminənin bıçağı düz boğazıma dirəndi. Əgər mənim bilmədiyim bir şey varsa, aç ürəyindəkiləri mənə deyə.